Məlum olduğu kimi cəbhə bölgəsində son bir neçə gündə çox gərgin anlar yaşanmaqda idi. Belə bölgələrdən biri də Tərtər rayonudur. Ancaq bütün bunlara baxmayaraq gərginlik yaşanan 3 gün ərzində elə adi günlərdə olduğu kimi Tərtər əhalisi öz normal həyatını davam etdirməkdə idi. Bütün bu gərgin anlara baxmayaraq rayon ərazisində abadlıq işləri sürətlə davam etdirilir. Mənfur düşmənlərimizin atəşkəsi pozmasına baxmayaraq, rayon ərazisində evlərə, sakinlərə ziyanlıq verməsinə baxmayaraq, Tərtər rayon ərazisində abadlıq, quruculuq işləri davam etməkdədir. Şiddətli döyüşlər Tərtərin sosial-iqtisadi həyatına təsir göstərməyib. Rayon icra hakimiyyətindən verilən məlumata görə, son zamanlarda rayon ərazisində bir sıra küçələrə yeni asfalt örtüyü çəkilib, qaz, su, işıq xətləri yenilənib. 3 gün ərzində yaşananlar isə sadəcə işlərin gedişatını bir qədər zəifləmişdi. Son günlərdə olan hadisələrlə bağlı mənfi qonşularımızın atəşkəsi pozması ilə bağlı bir neçə gün gərginlik yaşanmış, lakin bu gərginliyə baxmayaraq Tərtər həmişə öz yerində qalmış, abadlıq quruculuq işləri bir gün belə səngiməmiş, nə qarşımıza məqsəd qoymuşuqsa, hansı abadlıq işlərini möhtərəm prezidentimizin diqqəti qayğısı nəticəsində eləsi isə o işlərimiz bizim davam eləmiş. Tərtər rayon 28 saylı yol idarəsinin rəisi Ramil Bayramovun sözlərinə əsasən, atışmanın qızğın getdiyi günlər ərzində atəşkəs razılığı əldə olunandan sonra idarənin əməkdaşları və texnikası Tərtərin Famil Qulamlı, Şıxəli Qurbanov və Elman Hüseynov küçələrinə ümumilikdə 5500 metr uzunluğunda çınqıl döşənib və hamarlanıb. Həmçinin idarə əməkdaşları gərgin iş rejiminə baxmayaraq həmin günlər ərzində yollarda yaranan problemləri həll etmək üçün səfərbər olub. Ümumilikdə rayonda əhval ruhiyyə hiss olunmaqdadır. Sakinlər bütün bu baş verənlərin onlar üçün heç bir qorxusunun olmadığını dilə gətirərək rayon ərazisindən getməyəcəklərini bildirirlər. Bunu deyə bilərəm ki, bizdə əhval ruhiyyə həmişə yaxşı olub. Həmişə də yaxşı olacaq. Allahın köməyi ilə də ki, qələbə bizlə olmalıdır. Erməni nəzi bildi ki, biz ondan qorxaq. Ömrü boyu qorxmamışıq. O keçmiş müharibəsini də görmüşük. İndikini də görmüşük, yenə də bizim Allah saldatlarımızı can sağ eləsin, hamısı qəşək ürəklə döyüşür, şəhidlərimizə də Allah rəhmət eləsin. Abadlıq işləri döyüşdən sonra daha intensiv xarakter alıb. Rayon icra hakimiyyəti başçısının müavininin sözlərinə əsasən, düşmənlərin ağır artilleriya və iri çaplı silahlardan açdığı atəş nəticəsində sakinlərin evlərinə və digər tikililərə dəymiş ziyanın aradan qaldırılması ilə əlaqədar xüsusi komissiya yaradılıb. Dəymiş ziyanla bağlı bu dəqiqə bizim icra hakimiyyətində yaranmış komissiyalarımız işləyir. İlkin variantda nə belə deyək, tez aradan götürmək mümkün olan işlərimizi aradan qaldırırıq. Lazım olduqca aidiyyəti üzrə müraciətlər olunur və o işlər davam etdirilir. Tərtərdə həyat öz axarı ilə davam edir. Döyüşlər müvəqqəti dayansa da, tərtərlilərin, xalqımızın döyüş əzmi getdikcə güclənir. İnanırıq ki, məsələ sülh və danışıqlar yolu ilə həll olacaq. Bu mümkün olmadıqda isə xalqın gücünə arxalanan güclü ordumuz torpaqları hər zaman müharibə yolu ilə almağa qadirdir. Sevda Rəsulqızı, Rasim Salihli, Raqif Cəfərov, xüsusi olaraq günün ardınca üçün.